Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun. Gündəm verilişində hər birinizi xoş gördük. Bugün biz kreditlərdən, əhalinin lambaflardan götürdüyü kreditlərlə bağlı yaranmış problemlərdən söhbət edəcək. Bununla bağlı studiyamıza qonaq da dəvət etmişik. Qonağımız hüquqşünas Səməd Vəkilovdur. Səmədlərini xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Bildiyiniz kimi devalvasiyadan sonra əhalinin böyük bir qismi lambaflara axın elədilər kredit götürmək üçün. Ancaq növbəti bir problem ortaya çıxdı lambartlarla bağlı, kifayət qədər şikayətlər də var. O haqda yəqin ki, sizin də məlumatınız var. Təbii, təbii. Bu, tutaq ki, manatla götürülən kreditin dollarla tələb olunması və s. Bu haqda buyurun zəhmət olmasa, bu nə dərəcədə doğrudur? Müqavilədə elə bir şərt var mı, müddəə var mı, yoxsa qanunsuz şəkildə tələb edirlər? Deməli, qeyd olunduğu kimi, bu devalvasiyadan sonra banklara olan böyük problemlər var. Banka kreditlərin ödənilməsi ilə bağlı, qaytarılması ilə bağlı, dollarla götürülən kreditlər, manata çevrilməsi ilə bağlı, ödəniş qabiliyyətinin aşağı düşməsi, dolların qiymətinin artması, bu istənilən halda bu bazara ciddi şəkildə təsir edibdir. Ona görə lambardların deməli aktuallaşıbdır. Lambardan əksəriyyət adamlar deməli girov qoyub lambarddan pul götürməyə daha çox üstünlük verirlər bu indiki halda. Burada da bəli ciddi problemlər yaranıbdır. Bununla bağlı hüquqşünasın bizə də müraciətlər olunur ki, xüsusilə birinci problem siz dediyiniz kimi lambard deməli öz başından götürüb Manatla verdiyi kreditə və öz müqavilədə dəyişiklik edirlər hətta bir çoxu. İmzasız mümkündür mü o dəyişiklik? Xeyr, əlbəttə mümkün deyil. İndi onu mən izah edəcəm. Deməli, müqavilə ümumiyyətlə mülki məcəlliyə görə iki tərəfli və çox tərəfli mülki hüquq və vəzifələri müəyyən edən deməli anlayışdır, əqddir. Və burada müqavilənin şərtlərindən, əsas standart şərtlərindən biri odur ki, müqaviləyə dəyişiklik hökmən tərəflərin hər ikisinin razılığı ilə olmalıdır. Ancaq təəssüf ki, indi qanunsuz olaraq belə bir hallarla bizlə rastlaşırıq və bizə müraciət edirlər ki, manatla verilmiş kreditdə, manatla lambarda qoyulmuş, deməli, lambard müqaviləsi ilə manatla götürülmüş kreditləri hal-hazırda dollarla tələb edirlər. Və bununla bağlı məhkəmə çəkişmələri də artıq başlayıbdır bir neçə deməli şəxslə bağlı. Mən sizə deyim ki, burada hətta ilk görünüşdə bu mülki münasibətlər zəminində formalaşsa da müqavilənin özünün öz başına dəyişdirilməsi və ona möhürlə yenidən deməli manatdan dollara çevrilməsinin özündə cinayət əməli də var. Və bir şey də qeyd edeyim ki, sizə lambard müqaviləsi deməli, mülki məcəllədə girov bileti adlanan bir anlayış var, onunla bağlanılır, girov biletləri və burada təəssüf ki, Azərbaycanda daha çox geniş yayılmış girov bileti növündə burada daha çox lambardın hüquqları qorunur, nəinki girov qoyanın hüquqları. Burada da xüsusilə bir şey qeyd eləmək istəyirəm. Mülki məcəllədə 302-ci maddədə həmin anlayışlar verir lambardın girova qoyulması və lambard müqaviləsinin şərtləri. Bu müqavilənin əsas şərtlərindən biri odur ki, lambard müqaviləsində həmin lambarda qoyulan zinət əşyaları öz dəyərində sığorta olunmalıdır. Təəssüf ki, biz lambardla məşğul olan bu təşkilatlardan, lisensiyalı təşkilatların heç birində biz həmin qızıl zinət əşyalarının sığorta olunmasına rast gəlməmişik. Və bu da təbii ki, burada da vergidən yayınma halları xüsusilə bu məqsəd daşıyır ki, sığorta olunmasın, sığortaya ödənişləri eləməsin və sığorta ödənişləri eləmirlər və xüsusilə bu lambard müqaviləsinin şərtlərini pozurlar sığorta etməməklə. Və bildiyiniz kimi, deməli, imperativ norma deyilən bir şey var hüquqda, yəni məcburi norma. 302-ci maddədə göstərilir ki, deməli, sığorta etməlidir, etdirilməlidir. Yəni, bu məcburi normadır. Yəni, bunu etdirilə də bilər kimi göstərilməyibdir. Sığorta olunması burada zəruri şəkildə göstərilir ki, imperativ deyilən bir norma var, məcburi norma. Deməli, mülki məcəllə lambard müqaviləsini nəzərdə tutur ki, imperativ olaraq sığorta olunmalıdır. Sığorta olunmaması sonradan bir sıra təcrübə də göstərir ki,
məhkəmə çəkişmələrinə səbəb olur. Lombard tutaq ki, bankrot olur. Eləsi var, indi belələr də var ki, bankrot olubdur. İndi qızıl zinət əşyalarını qaytara bilmirlər. Lombarda qoyulmuş qızıl zinət əşyalarını qaytara bilmirlər. Amma sığorta olunması həmin bu halların qarşısını rahatlıqla alır. Sığorta olunanda banklardakı kimi, hansı ki sığortalanmış depozitlər var ki, əmanətlərin sığortalanması fondu depozitləri qaytarır. Lombardda da əgər qızıl zinət əşyaları sığortalanırsa, onu da mı dövlət qaytarır? Sığortalanma Lombardda sığortalan bəli, elə kredit həmin o Lombardla məşğul olan deməli təşkilatlar, lisenziyalı təşkilatlardır. Onlar da sığorta eləyəndə təbii ki, həmin sığorta belə deyək də pul tədavül vasitəsidir, kağızdır, amma zinət əşyaları dəyişilməzdir, qalıb orada. Bir vətəndaşın girovluğa qoyduğu zinət əşyalarıdır. O bir belə deyək də bir yerdə saxlanılır. Bankrot olursa, Lombard bankrot olursa, bəs o qızıl zinət əşyaları necə olur? Onların taleyi necə olur? Hələ Lombard bankrot, üzr istəyirəm, bankrot olmamışdan da əlavə deməli, ödənişlər eləyə bilmədikləri təqdirdə, misal üçün, girov biletlərində yazıcı 2 ay ödəniş eləyə bilməsəm mən, deməli, Lombardda qoyulmuş qızıl zinət əşyalarının yox, etiraz etmirəm satılmasına və ancaq qanunda necə nəzərdə tutulubdur? Açıq hərrac yoluna satılması nəzərdə tutulubdur. Açıq hərrac yoluna satılması da, deməli, hərracın təşkil olunması da icra haqqında qanunda da digər normativ haqlarda da göstərilibdir. Yəni, ancaq hərrac yolu ilə satılması təcrübəsi də Lombardlar tərəfindən həyata keçirilmir. Lombard götürüb, deməli, Lombarda qoyulmuş qızıl zinət əşyasını öz əmlakına çevirir, heç bir normativ deməli, nəzərdə tutulmuş hərracı keçirtmədən. Yəni, hərrac keçiriləndə təbii ki, həmin şəxsin girov qoyana da məlumat verilməlidir. Hərrac elan olunmalıdır ki, digər şəxslərin də almaq hüququ var orada. Amma açıq hərracını keçirmirlər, onlar götürürlər özlərinə. Lombardların indi bir deməli, hüquq mühafizə orqanlarında var belə hallar rastlaşmışıq ki, deməli, bankrot olan, bankrot müflis elan olunmuş Lombardlarda belə problemlər var. Sığorta olunmaması, deməli, onlar zərərin ödənilməsində deməli, belə deyək ki, xatik şəkildə istifadə edirlər. Kim birinci zərər çəkənlərə müraciət elədikdə qızıl zinət əşyalarını həmiz satış yolu ilə, hansı yolu ilə ödəyirlər. Digər arxada qalanlara deməli, həmin zinət əşyaları artıq geri ala bilmirlər. Baxmayaraq ki, deyək ki, Lombarda olan onların borçlarının 80%-ni ödəyiblər, kiçik bir hissəsi qalmışdı. Amma onlar yenə də həmin qızıl zinət əşyalarını geri ala bilmirlər. Və burada bir şey də qeyd edeyim ki, Lombard müqavilələri, girov bileti, saxlanışla bağlı müqavilə, müqaviləyə əlavə olunmuş digər sənədlər də müqaviləyə əlavələr, belə deyək ki, saxlanışla bağlı, kredit şərtlərinin ödənilməsi ilə bağlı məsələlərdə də deməli, girov qoyanlar o qədər də səriştəli olmurlar və onlar bunu məsləhət ki, hüquqşünasları məsləhətləşsinlər. Lombarda girova qoyanda öz sığorta olunması ilə bağlı məlumat əldə edə bilirlər. Saxlanışda necə saxlanması ilə bağlı. Elə sadəcə gedir, adın, soyadını yazır, qızıl zinət əşyalarını təqdim edir. Ondan sonra götürüb. Ondan sonra başlayır aylıq ödəməyə. Ödəməyəndə artıq bu suallar çıxır. Biz bu suallarında şahid olmuşuq. Çox qısa şəkildə xahiş edin, bu suala cavab verəsiniz. Vətəndaşa xəbər vermədən Lombardlar bir neçə gün gecikmədən sonra vətəndaşın girov qoyduğu qızıl zinət əşyalarını satırlar. Deməli, bəyək də toxundum. Girov... Əslində, müqavilədə nə müddət? Müqavilədə, məsələn, standart müqavilədir. Burada var, mən sizə bunu maaşlətdirə bilərik. 2 ay ərzində ödəniş etmədiyim təqdirdə girovun mənə qaytarılmasını, Lombarda qarşı heç bir iddiam olmamasına zəmanət veririm. Yəni, hər bir şəxsə belə bir bunlar, deməli, Lombard girov müqaviləsində... Yəni, qeyri-qanunudur. Lombardın atdığı addım qeyri-qanunudur. Mülki məcəllədə deyir ki, mülki məcəllədə Lombard müqaviləsində əsas mülki məcəllərinin 302-ci maddəsi əsas götürülür. Yəni, digər 302.9-cu maddəsi əşyanın Lombardda girov haqqında müqavilənin girov qoyanın hüquqlarını bu məcəllərin ona verdiyi hüquqlara nisbətən məhdudlaşdıran şərtlər əhəmiyyətsizdir. Yəni, Lombard qoyanın, yəni bu halda təbii ki, onlar məhkəməyə müraciət eləməlidirlər və yaxud ki, əgər
Lombardın əməlində cinayət tərkibi varsa, hüquq mühafizə orqanlarına müraciət etməli, prokurora müraciət etməlidir, polis... Təəssüf ki, bizdə daha çox banklar lombardlar məhkəməyə verir, vətəndaşlarda o təcrübə demək olar ki, yoxdur. Yoxdur, məhkəmədən çox birinci prokurora... Mədəniyyəti bizdə yoxdur, banklarla bağlı, lombardlarla bağlı, ona görə də müəyyən problemlər ortaya çıxmış olur. Sonuncu bir sualımı verəcəm, Sənət müəllim. Bax, bayaq birinci biz qeyd elədik, banklardan lombarda olman axın. Sizcə bu əsas nə ilə bağlıdır? Sırf bankların zədələnmiş imici ilə bağlı mı? Bankların həm zədələnmiş imici ilə, həm bilirsiniz ki, deməli, Azərbaycanda kredit götürülən, kreditlərin həcmi milyardlarla ölçülür. Ölkə əhalisinin demək olar ki, ən azı 5-dən 1 hissəsi kredit borcuna görə əziyyət çəkir və devalvasiyadan sonra, ikinci devalvasiyadan sonra daha bir ağır bir durum yaranıbdır. Ödəniş qabiliyyətləri aşağı düşübdür. Ona görə təbii ki, belə kiçik deməli, kreditlərin götürülməsi üçün geniş yayılmış bir metod, deməli, geniş yayılmış bir təcrübə ancaq lombarddır və ona görə biz lombard məsələlərində artıq ciddi şəkildə araşdırılmalıdır. Normativ aktlar da diqqətlə, qanunvericiliklə ekspertiza olunmalıdır və təcrübə yoxlanılmalıdır ki, tutaq ki, lombard müqaviləsi hansı qanunvericiyə əsasən düzgün tərtib olunubdur mu, olunmayıbdır mu və təcrübə ümumiləşdirilməlidir. Məhkəmə təcrübəsi, istintaq təcrübəsi ki, deyək ki, lombardlarla bağlı baş vermiş cinayətlər, pozuntular daha çox hansı hallarda? Bu ümumiləşdirmə də məhkəmə tərəfindən, o cümlədən Daxili İşlər Nazirliyindən ümumiləşdirilməlidir. Və bu yöndə təbii ki, qanunvericiliklə bağlı təkliflər hazırlanmalıdır ki, lombardlarla bağlı məsələləri deməli, normaya sala bilsinlər. Əks təqdirdə belə bir formada davam eləsə, əhali bundan da böyük bir əziyyətlə çəkəcəklər. Sizdə elə bir, belə bir məlum rəqəm varmı ki, ölkədə bu lombardların sayı ilə bağlı? Yox, düzü məndə bu arədə statistik məlumat yoxdur, amma mən bilirəm ki, bu lisenziyalı fəaliyyətdir. Lisenziyalı fəaliyyətdir. Təbii ki, onun statistika, Dövlət Statistika Komitəsində belə bir məlumat bulması. Çox sağ olun, Sənət müəllim, əziyyət çəkib studiyamıza gəlmişsiniz. Əziz tamaşaçılar, bir daha xatırladıram ki, studiyamızın qonağı hüquqşünas Səməd Vəkilov idi. Salamat qalın.